Ha, yenə gəldim. Gəldim ki, sizi bəzi xəbərlərdən ağah edib yenə gedim. Gəlişimin dəyərini Allah, gedişimin dəyərini siz verəcəksiniz. Bizim qapı daim açıqdır. Odur ki, gəliş-gəlişdən problemimiz yoxdur. Mövzumuz şairlik və yazılırdı. İstəyirəm Azərbaycandakı məzlum ədəbiyyatın dərdini siz də biləsiniz. Biləsiniz ki, Azərbaycanın indiki ədəbiyyatı zorlanmış bir qızın adınacaqlı taleyinə bənzəyir. Gündəmə hər gəlmək istəyən özündən qabaq öz yeniliklərini dörddə ədəbiyyata. Beləliklə, özlərinin əyri görmək istədikləri ədəbiyatı xalqa da əyri yollarla çatdırdılar. Dedilər yelsiz də budur, yeməsiz də budur. Amma xalqın böyük bir qismi ayıq oldu. Tez başa düşdülər ki, bunların təqdim və təbliğ etdikləri yanlış bir şeydi. Necə düzgün ola bilər ki, dünən yumurtadan cic gedib çıxanlar bu gün deyillər ki, Mirzə Ələkbər Sabir nə yazıb, Füzuli kimi olub ki, Ona deyən lazımdır, ay Allah saxlamış, bəs sən kim olmusan? Nə yazmısan? Ortaya çıxarılmalı nəyin var? Ümmiyyət ləkəsini danan adamlarla uğurlu gələcək haqqında danışmaq olmaz. Hələ bu nədir ki? İndi də ortaya atəs yazarlar, şailələr çıxıb. Bütün işləri İslamı baltalamaq, Allahı təhdid etməkdir. Elə insanlara söz qarə eləmi? Onların cəzalarını Allah verir. Cəzadan danışdıq yaxşı yatma düşdü. LED-san Allah bir-bir bu bir atəist şairlərin cavablarını verir. O gün xəbər çıxdı ki, Akşin Yenisəyə, e, Akşin Yenişəyə bəla uracaq olub. İndi vəziyyəti əradcədir. Sevindim ki, bir şairimizi də cənnətə yol salırıq. Amma alınmadı. Hər ehtimalı qarşı, mən yenə tədbirləyəm. Dostum Molla Yasin'in nömrəsini yığmaq üzrəyəm. Təmkinlə gözləsəm belə, əlimi heçcür yes knopkasından çəkə bilmirəm. Ağşın yeni şeyin bizə bəxş etdiyi müvəqqəti nicarancılıqla elə barışmaq istəyirdim ki, yenə təzə bir şad xəbər eşitdim. Eşitdim ki, Seymur Baycanın da vəziyyəti zordur. Yəni elimizin şairi o dərəcədə psixoloji kaiftadır ki, gedib həkimə deyib ki, həkim, hiss edirəm ki, qarnımda qurbağa var. Sakit bir yerdə otura bilmirəm. Hiss edirəm ki, indi qarnımdakı qurbağa başlayacaq quruldamağa. Həkim də təsəlli vermək üçün bəlkə də deyib ki, narahat olma. O qurbağana bizdə də var. Qeyd etdim ki, Seymur Bayzan buranın həkimlərini bəyənməyib. Özünü Gürcistanın həkimlərinin şəfqətli əllərinə etibar edir. Burada deyirlər, e, "Qudrasan ay qurbağa, ay cama." Mən həmişə demişəm, yenə də deyirəm. Kim nə edirsə öz nə edir. Fərq etməz şair olsun və ya başqa bir sənətin sahibi. Ölüm ki gəldi, ondan can qurtarmaq çətin zattır. Verilişin son anlarında hamınızdan bir xahiş edirəm. Gəlin ayıq olaq. Qoyum yaxşı ədəbiyatımızın əcəli tez gəlsin. Sizinlə sağollaşmalıyam. Sağollaşmalıyam ki, gələn dəfə açıq qapıda yenə görüşüncə gələndə salam verməyə üzüm olsun. Sağ olun, salamat qalın.